Afgan Abidov 4 ildir ki Şəkidəki evini hostelə çevirib. Bir müddət Rusiyada işləyəndən sonra vətənə qayıtmağa qərar verib. Həyat yoldaşı ilə birlikdə öz evlərindən qazanc götürməyə qərar veriblər. İlk başlarda turizm sahəsinin perspektivinə inandığını desə də, sonradan işlər yaxşı getməyib. Gediş-gəliş azdır, da, yoxdur demək olar şeyə. Elə e, ayda bir də nə, iki də nə eləyə olur, heç olmur misal üçün. Belə də bu yayda belə az oldu da, yəni ki az. Elə ona görə məcburiyyət qarısındır görəsən heyvan saxlayırsan, əkib-fikirsən. Əfqan Abidovun deməsinə görə Sovet dövründə ekskursiya bürosunda sürücü işləyib. Şəkidən o vaxt ki, Sovet respublikalarının gəzməli görməli yerlərinə turistlər aparıb. O vaxt öyrəndiyi vərdişlərlə evinə gələn turistləri yaxşı qonaqladığını deyir. İşinin gör vaxtında günə 10-12 nəfər qəbul etdiyini xatırlayır. Yayda da indi elə ayda 3 dənə, 4 dənə özümüzün Azərbaycan turistləri, əslində ee bizdə e, görsən Azərbaycan bilirsən ki xarici turistlər gələndə bilirsən ki o gəlir ee konkret gəzindir. Dünyanın hər yerindən burada olub. Yəni e, özə e, deməzsən ki o millət pis oldu, bu millət yaxşı oldu. Yəni hər yanda yaxşı insanlar. Şükür Allah'a ki biz özümüz elə münasibət yaratmışıq ki hələ bu günkü günə qədər də 4 il bundan qabağa bizdə olan 3 il bundan qabağa bizdə olan qonaqlar var ki indi də bizlə görsən ee internet əlaqələri zəd yaradır o da görsən ki rəng dəyişən üzüklərdir bəli. Orda da var çeşidləsənsə. Altərə görə rəng dəyişir yoxsa? Yox, o əlin istiliyinə görə. 30 yaşlı İlqar Davudov da qazancını turistlərin gəlişinə bağlayanlardandır. 10 ildən çoxdur ki, şəhərdə suvenir satır. Şərflərimiz var, 10 manata satırıq. Yəni elə də bahadırlıq. İlqar Davudov deyir ki, satdığı mallar elə də bahalı olmasa da alıcı yoxdur. Koronavirus pandemiyası başlayana qədər istər yerli, istərsə də xarici turistlər gəlib gedirdi deyə yaxşı al verə bilərmiş. İndi isə dükanın günlük xərcinə çıxara biləndə sevinir. Avropadan gəlilər, nə bilim Singapurdan gələndə onlar da al veriliklər. Amma ən çox Ərəblərdir, Ruslardır. Onlar ən çox al veriliklər. Yəni pandemiyaya qədər yaxşı idi, indi pandemiya oldu, biraz müharibə oldu, nə bilim, biraz zə həqiqətən də zəiflik çoxdur. Yəni zəiflik gələn qonaqlarda da hiss olunur, yəni turistlər də azdır, yerli qonaqlar da azdır belə. İnkar Davudov küçəsinin Mirzə Fətəli Axundov küçəsi boyunca düzülmüş papaqçıdan duluccuya, miskərdən şirniyyatçıya qədər mağazaların içində müştəri gözə dəymir. Sahibləri dükanın qabağında durub bir-biri ilə söhbət edərək günü ötürürlər. Şəkinin küçələrində də turist gözə dəymir. Taksi sürücüləri, ərzaq dükanı işlədənlər, kafe-restoranlar, otellər hamının dərdi eynidir: turistin olmaması. İqtisadçı Natiq Cəfərinin fikrincə, dünyada pandemiyadan ən çox ziyan çəkən sahə turizmdir. Onun sözlərinə görə, koronavirus pandemiyası başlayandan bir çox böyük turizm ölkələrində İspaniyada, İtaliyada, Fransada turizm sahəsində çalışanlara böyük dövlət yardımları olub sahibkarlara uzunmüddətli kreditlər verilib, kredit borçları silinib, işçilərin əmək haqlarını ödəməyə dövlət öz üzərinə götürüb. Amma Azərbaycanda təəssüf ki, bu yardım paketi, biznesə, əsasən də biznesə yardım paketi çox sınırlı oldu, çox kiçik oldu. 20-ci ilin təqribən aprel, may aylarında 2 ay ödənişlərin turizm sektorunda işçi çalışanların maaşlarının 80%-nə dövlət tərəfindən ödənildiyinin şahidi oldu və turizm sahəsində krediti olanların faiz dərəcələrinin 6 aylıq dövlət tərəfindən yarısının ödənilməsi qərarı oldu. Məsələn, 16 faizli kredit götürmüşdülərsə, bunun 8%-ni dövlət tərəfindən ödənilməsi baş verdi ki, bu da çox kiçik bir həcmdir. Çünki faiz dərəcələrinin ümumiyyətlə dondurulması lazım idi. İşi yoxdursa, turist yoxdursa, iş yoxdursa, gəliri yoxdursa, onun hansı faizdə ödənilməsinin heç bir əhəmiyyəti də yoxdur. Mətid Şəfərlilə düşünür ki, Azərbaycanda turizmin canlanması üçün quru sərhədlərin açılmasına, bu sahədə çalışan kiçik və orta sahibkarlara ayrıcı dövlət dəstəyi proqramının hazırlanmasına ehtiyac var onlara böyük həcmdə vergi güzəştlərinin olunmasına, uzunmüddətli və aşağı faizli kreditlərə çıxış imkanlarının saxlanılmasına, onların kommunal xidmətlərə olan borcunun və ya da vergi borclarının ya dondurulmasına, ya silinməsinə ehtiyac var. Yəni bu sahədə əgər Azərbaycan dövlət hökuməti bu sahəni prioritet elan edibsə, bu sahədə çalışan kiçik və orta sahibkarların əlini və həyatını rahatladacaq addımlar atmalıdır ki, gələcəkdə pandemiyadan sonrakı dövrdə bu sahədə işləmək istəyənlərin həvəsi olanların sayı artdı. Dövlət Turizm Agentliyi Azadlıq Radiosunun sorğusuna cavab olaraq bildirib ki, ölkənin sağlamlıq və səhiyyə maraqları nəzərə alınmaqla, ötən ilin iyun ayından mərhələli şəkildə turizmin bərpasına başlanılıb. Bu günəcə 65 ölkə vətəndaşına səyahət icazələrinin verilməsi təmin edilib. Agentlikdən bildiriblər ki, sərhədlərin açılması ilə bağlı xüsusi qaydalar işləri və adiadətli dövlət qurumlarına təqdim olunur. Hələ 2020-ci ilin mart ayında Dövlət Turizm Agentliyi pandemiyanın turizm sektarına potensial təsirlərini müxtəlif ssenarilər üzrə qiymətləndirib və sənayenin mümkün risklərdən qorunması, o cümlədən zərərin tam və yaxud qismən azaldılmasını nəzərdə tutan çox istiqamətli təkliflərini hazırlayaraq aidiyyəti qurumlara təqdim eləyib. Bu tədbirlər çərçivəsində turizm sənayesinə birbaşa maliyyə dəstəyi 60 milyon manattan çox olub. Agentlik həm də bildirir ki, post-pandemiya dövrünə də hazırlaşırlar bu bununla bağlı qarşıdakı 5 il üçün plan hazırlanıb. Yəni imkan olduqca işləyirsə, istəyirsən ki daha da genişləndirəsən də, yəni cibə nəsə artırıb qoymaq olan bir işdə, yəni ancaq genişləndirməyə çalışırsan. Şəkidə evini hostelə çevirən Əfqan Abidov da ümid eləyir ki, koronavirus pandemiyası tezliklə bitəcək. Şəkidə də turizm əvvəlki axarına düşəcək. Əgər vəziyyət tezliklə düzəlməsə, hostel işindən ayrı düşüb mal heyvan saxlayaraq dolanışını təmin etməli olacaq.